Rusiya hərbi ehtiyatlarını poligon kimi Suriyada istifadə edib. Oradakı əməliyyatlara 33 milyard rubl xərclənib. Bunu Rusiya Prezidenti Vladimir Putin hərbiçilərlə görüşündə deyib. Düzdür, Suriyada hərbi əməliyyatlar müəyyən xərclər də tələb edib. Lakin əsas hissəsi Müdafiə Nazirliyinin resursu olub. Biz sadəcə bu ehtiyatları Suriyadakı qruplaşmalara yönəltdik, deyə Putin bildirib. Rusiya Prezidenti onu da əlavə edib ki, Suriyada həyata keçirilən hərbi əməliyyatlardan sonra silahlı qüvvələrdə ehtiyat, texnika və hərbi arsenalın bərpa edilməsi üçün əlavə xərclərə ehtiyac olacaq. Qeyd edək ki, ötən il sentyabrın 30-undan Rusiya hərbi aviasiyasına aid qırıcılar Suriyada əməliyyatlara başlayıb. Rusiya Prezidenti Vladimir Putin hərbi əməliyyatların hədəfinin IŞİD terror qruplaşması olduğunu desə də, bir çox hallarda Əsəd müxalifi olan özünü müdafiə dəstələrinin Rus qırıcılarının bombardımanlarına məruz qaldığı bildirilir.